Xəbərə keçməmişdən əvvəl kanalımıza abunə olmağı, like edib rəy yazmağı unutmayın. Azərbaycanda son sutkada koronavirusa 1697 yeni yoluxma faktı qeydə alınıb, 526 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Yeni Sabah Azı verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 13 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 633.731 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 612.292 nəfər müalicə olunaraq sağalıb, 8.610 nəfər vəfat edib, aktiv xəstə sayı 12.829 nəfərdir. Ölkədə son sutka ərzində 8.851, hazırki dövrədək isə 6.065.279 test aparılıb.